Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Paşinyan sərhəd bölgəsində delimitasiya buradan başlayacaq. 27 ölkə toplanır, Azərbaycanı müzakirə edəcəklər. Azərbaycandan əl çəkmirlər, Qarabağla bağlı təxribatçı çağırır. Seçkini udan Putinin SSR-ini bərpa planı. Beşiktaş Qurban Qurbanovla maraqlanır. Ermənistan Başnaziri Nikol Paşinyan Azərbaycanla sərhəddə yerləşən Tavuş vilayətinə gəlib. Telegraf.com xəbər verir ki, bu barədə Başnazirin mətbuat xidməti məlumat yayıb. Məsələnin Azərbaycan-Ermənistan sərhədinin delimitasiya və demarkasiyası ilə əlaqədar olması barədə erməni mətbuatında iddia yayılıb. Paşinyanın sözçüsü Nazeli Bagdasaryan Medialubun məsələ ilə bağlı sualına cavabında deyib ki, hazırda deyiləcək heç nə yoxdur. Ermənistan Başnaziri bir neçə gün əvvəl Tavuşa gedəcəyini, delimitasiya və demarkasiyanın buradan başlayacağını açıqlayıb. Tavuş istiqamətində həm də Ermənistanın Azərbaycana qaytaracağı ərazilər yerləşir. Söhbət Qazax rayonunun 7 kəndindən gedir. Avropa Birliyi Şurası bugün keçiriləcək sesiyasında Ermənistana dəstək və Azərbaycan-Ermənistan nizamlanması məsələsini müzakirə edəcək. Sesiya Brüsseldə keçiriləcək. Digər məsələlərlə yanaşı Avropa Birliyinin Ermənistana dəstəyi və İrəvanla Bakı arasında münasibətlərin tənzimlənməsi Birliyin 27 ölkəsinin xarici işlər nazirlərinin gündəliyinə daxil edilib. Avropa Parlamentində Azərbaycana qarşı mina terrorunun pislənilməsi və bu cinayətdə əli olan Ermənistana sanksiyaların tətbiq edilməsi barədə kim iş edib? Bunu politolog İlqar Vəzadə deyib. Ekspert Avropa Parlamentinin Azərbaycana qarşı son təxribatçı fəaliyyətlərinə diqqət çəkib. Stat. Avropalı parlamentarilər Azərbaycana qarşı daha bir absurd çağrışa imza atıblar. Ötən gün Avropa Parlamentinin bir qrup üzvü Avropa Birliyi liderlərini Azərbaycanın Qarabağ iqtisadi rayonunda erməni mədəni və dini irsinin qorunması üçün fəal adımların atılmasını təmin etməyə çağırıb. Həmin şəxslər Qarabağdakı dırnaqarası erməni irsi obyektlərinin hər birində 24 saatlıq müşahidə kameralarının quraşdırılmasını tələb edirlər ki, bu yerlərə real vaxt rejimində dünyanın istənilən yerindən nəzarət edə bilsinlər. Güya bununla həmin mədəni və dini obyektlərin dağıdılmasını önləmək istəyirlər. Avropalı parlamentarilər həmçinin Qarabağ ermənilərinin öz vətənlərinə qayıtmaq hüququnun onların təhlükəsizliyini təmin edəcək beynəlxalq mexanizmlər çərçivəsində təmin edilməsində israrlıdırlar. UNESCO missiyasının təcili Qarabağa göndərilməsi və bununla bağlı vaxt təyin olunmasını tələb edirlər. Azərbaycan buna əməl etməsə, sanksiyalarla hədələyirlər. Avropa parlamentinin hər hansı təşəbbüs qrupunun Qarabağdakı Azərbaycan mədəni irsinin qorunması və azərbaycanlı qaçqınların geri qaytarılması tələbi ilə çıxış etdiyini eşidən varmı? Mina terrorunun pislənilməsi və bu cinayətdə əli olan ölkəyə qarşı sanksiyaların tətbiq edilməsi barədə kim eşidib? Məsləhət xarakteri daşıyan belə yararsız kağızlar ən azı forma baxımından qarşı tərəfin istəkləri ilə bağlı bir növ obyektivlik və narahatlıq ehtiva etməlidir. Bu cür quduz sifariş hətta Avropa Parlamenti üçün də artıqdır. Prezident seçkilərində qazandığı qələbədən sonra Rusiya lideri Vladimir Putin bütün dünyanın olmasa da Avropanın həyatını dəyişməyə qadir olduğunu sübuta yetirir. Bu barədə Britaniyalı jurnalist Mark Bennett The Sunday Times üçün yazır. Rusiya lideri üçün müharibə siyasi baxımdan salamat qalmaq məsələsidir. Əgər qəti qələbə qazanmadan qoşunlarını geri çəksə, ölkə daxilində ciddi reaksiya hətta müharibə tərəfdarlarının silahlı qiyamı ilə özləşə bilər. Həmçinin müharibənin bitməsi onun Rusiyanın ən uğurlu hərbi liderlərindən biri kimi xatırlanmaq ümidinə ciddi təsir göstərəcək, jurnalist bildirir. Bennett qeyd edir ki, ABŞ-dan Ukraynaya yardımın ləngiməsi və Avropa Birliyindən artilleriya mərmilərinin tədarükü ilə bağlı problemlər Putinin qələbəyə inamını artırıb. Britaniyalı jurnalist Rusiya liderinin keçmiş SSR-ini bərpa etmək səylərinə və bu çərçivədə baş verəcək mümkün proseslərə də diqqət çəkir. Stat. Yaxın 6 ildə Dnestr yanının gərginlik mərkəzinə çevrilməsi mümkündür. Putin Ukraynada qələbə qazanacağı təqdirdə Estoniya, Latviya və Litviya keçə bilər. Bennett'in fikrincə, Putin nüvə təhdidlərindən adətən qərbdən Ukraynaya silah tədarükünə mani olmaq üçün istifadə edir. Bununla belə, bir çoxları nüvə silahları olmasa da, bunlara yaxın kiçik taktiki döyüş
iş başlıqlarından istifadənin mümkünlüyünə inanırlar. Putinin niyyətlərini təxmin etmək çətin olsa da, onun Rusiyanın nəhəng arsenalının dağıdıcı gücünə aşiq olması o deməkdir ki, qorxunç nüvə münaqişəsi senarisini istisna etmək olmaz, jurnalist əlavə edir. Türkiye'nin Beşiktaş klubu Qarabağ'ın baş məkçisi Qurban Qurbanovla maraqlanır. İstanbul təmsilçisinin idman direktoru Samit Aybaba komandanı düşdüyü durumdan 52 yaşlı mütəxəssisin çıxaracağına inanır. UEFA Avropa Ligasının 8-1 final mərhələsində Almanya'nın Bayer 04 klubuna qarşı səfər oyununu tribunadan izləyən Aybaba hesab edir ki, hazırki baş məkçi Fernando Santuş'dan sonra bu posta ən layıqlı çalışdırıcı Qurbanovdur. Türkiye'li mütəxəssis eyni zamanda Qarabağ'ın iki futbolçusunun çıxışını da izləyib. O, Ağdam təmsilçisinin 3 üzvü ilə bağlı rəhbərliyə raport təqdim etməyə hazırlaşır. Qeyd edək ki, Beşiktaş Türkiyə Super Ligasında 30 turdan sonra 46 xalla 4-cü pillədə qərarlaşıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.